Qorxu hissi günlük həyatımızda qarşılaşmaq istəmədiyimiz, uzaq durmağa çalışdığımız bir hissdir. Bəs sizcə qorxu filmlərini, qorxacağımızı bilə-bilə izləməyimizin başlıca səbəbi nədir? Qorxu hissi bizim həyatda qalmağımıza kömək edən və bizi təhlükələrdən qoruyan bir hissdir. Qorxu filmlərini izləməkdə səbəbimiz o qorxu, həyəcan hissini yaşamaq, bədənimizdə adrenalinin miqdarını artırmaqdır. Amma film izlərkən keçirdiyimiz qorxu hissi əsl həyatdakı kimi effektiv olmur. Çünki beynimiz bunun real olmadığını algılaya bilir. Amma bəzən qorxu filmləri bizim psixologiyamıza çox təsir edə, hətta bəzən aylarla, illərlə filmin təsiri altında qala bilərik. Filmlərlə insanları qorxutmağı bacarmağın ilkin şərti görüntüdür. Yavaş ilərləyən kadrlardan ani keçidlərlə diksindirici kadrlara keçid bizim qorxmağımızı bir qədər təmin edir. Və buna səssiz irəliləyən kadrdan anidən yüksək səsli həyəcan verici səslər uğurlu şəkildə əlavə olunduqda artıq böyük ehtimalla film bizi ən azından diksindirməyi bacarır. Təhdid hissi isə qorxu filmlərini həyəcanlı edən ən əsas faktordur. Qorxu filmlərinin ilk dəqiqələri adətən heç qorxulu olmur. Yalnızca əsas obrazın həyatını bizə çatdırır və beləliklə, biz özümüzü əsas obrazın yerinə qoyur, irəliləyən dəqiqələrdə onunla birlikdə o təhdid hissini yaşayırıq. Hətta həyatda bizim qorxmadığımız bir hadisədən belə əsas obraz qorxduqda, biz onun hisslərini keçirir, onunla birlikdə qorxuruq. Və filmin sonunda təhdidin aradan qalxması bizdə coşqu hissi yaradır və artıq qorxu hissimizi yox edir. Amma bəzi filmlər var ki, qərəzli şəkildə bilərəkdən təhdidi ortadan qaldırmadan filmi bitirirlər və bu, birbaşa olaraq tamaşaçının psixologiyasına mənfi təsir edir. Filmi bitirdikdən sonra da uzun müddət təsir altından çıxa bilmirik. Və belə filmlər adətən qadağan olunmuş filmlər siyahısına əlavə olunur. Bu linkə klikləyərək qadağan olunmuş ən dəhşətli filmləri izləyə bilərsiniz. Amma bunu da bilməlisiniz ki, qorxu filmi izləməyin bizə faydaları da var. Çox qorxu filmləri izləyən insanlar adətən real həyatda daha az qorxurlar. Məsələn, koronavirusun ən yayğın və ən qorxulu vaxtlarında ən çox izlənən filmlər pandemiya filmləri oldu. Qəribədir, niyə görə həyatda pandemiyanın tədirginliyini, qorxusunu yaşadığımız halda bir də bunun filmini izləyirik? Çünki bu cür filmləri izlədikdə özümüzü bu vəziyyətə və bundan daha pis ola biləcək vəziyyətlərə hazırlayırıq. Yaxşı, bəs siz qorxu filmlərini sevirsinizmi?